Dostlar herkes selam. Mikrofon arkasında yeniden merhabalar. Herkes yeniden hoş geldiniz dostlar. Ve bugün biz sizin de online oyunu oynayacağız. Hansı ki adı Rome Total War'dı. Ve biz ben artık öz oyuncularımı burada seçmişim. Ve bizim diğer oyuncularımız da var gördüğünüz gibi. 2-2'ye karşı da böyle şey. 2 vs 2. Bu zor yani olacak. Demek benim dövüşçülerimi seçmişim daha doğrusu. General adi Şturmavik de belə şey, kılınzlı dövüşçüdür. Filimiz var, iki tane süvarilerimiz var, yüzümsüz süvarilerimiz, dört birimden ibaret okçularımız var, güzel okçulardı. Bir, iki, üç, dört, beş tane de böyle yakın dövüşçü, daha doğrusu yakın dövüşçülerimiz vardı belə şey. Sonra altı sıradan ibaret de ki, falanks hansı ki döyüşçülər isə falanks vəziyyətində dayana bilən, yəni ki ninjəçi döyüşçülərimiz var. Və bu cür biz hazırıq artıq. Generalımıza da opt vermişəm ki döyüşçülərimizə ruh artıra bilsin döyüş zamanı. Ruh artırmaqda təbii ki fillərə daha çox döyüşdə ruh lazımdır. Ya kimsə bu oyunu oynayırsa ümid edirəm ki, yəni ki video sizin xoşunuza gələr və artıq nə bilim, əgər istəyən olsa, mənə oynamaq istəyən olsa, kimdəsə və yaxud da Rome Total War oyunu varsa, mənə bildirə bilər. Yəni bir yerdə də oynaya bilər isimlə. Bizim bu biri var idi burada. Şaferdi deyəsən. Bu Gürcüstanlıdır. Bir dəqiqə. Yox. Ha, Stalin gördüyünüz kimi Gürcüstanlıdır. Şafer Rusdur. Və digər bu Marokkadan hansı ki Misir götürüb. Misir dövlətinin o Marokkalı oyuncudur. Artıq mən hazıram və gözləyirik ki digər oyunçular da hazır olsun və biz sizinlə başlaya bilək. Və artıq başlayırıq. Və bir neçə dəqiqə dostlar mən qayıdıram. Hansı ki oyun hələ Zaqrosqa gedir. Dostlar, yeniden ben buradayım. Oyun hala Zagruska'dadır. Ben size ümumiyyətlə taktiki cəhətdən göstereceğim. Necə döyüş olacak göstereceğim bir görəcəyik birlikte. Ve ben bilmirəm dəqiq bunlar üzerinde qələbə qazana bilərik yoxsa yox. Tam dəqiq bilmirəm. Yani ümid edirəm ki her şey bu videonun axırında yaxşı olar. He? Ve bu da bizim xəritəmizdir. Açıq belə şey, meydandı. Açıq yerdi. Landşaft da məncə pis deyil. Biraz da ağaclıq var. Bu da deməkdir ki süvarilər üçün yaxşı gizlənmə yeridir. Ümid edirəm dostlar bu qələbə qazana bilərik. Ha, bu da bizim hazırdı. Birisi dəqiqə. Biraz səs yüksəldim. Və mənim nədir? Belə şey. Əsas strateji cəhət. Strategiyam. Şeyləri ön sırada seçmək. Nizəsiləri. Onlar arxasından taktiki ne deyirlər buna? Geri çəkilməni də ləğv edirik və nizəslərin arxasından da bizim oxçularımızı yerləşdiririk. Biraz yaxın məsafədən. Və dostlar, generalımız təbii ki tam mərkəzdə olacaq. Falank
falangalarda tabii ki 3 birimden ibaret bu falangaya. Huzur vaziyette 2 birimden olan dövüşçülerimizde bu falangaya. Ve bu zır bizim de taktikamız bu zır olacak. Ve bunlar okçulardan da birine yanar okçu koyak ki ümumiyyette şey olsun. Ne de? Düşmanın döyüş ruhunu biraz da aşağı salsın. Ve biz hazırız. Ümumiyyette baxaq düşman taktikasına. Romalılar ve Misirliler var. O arabası atlılar da var burada. Ümumiyyette çok tehlikeli şeylerdi. Birimlerdi. Hakikaten oradan tehlikelidiler. Mesela onların eğer görürsünüz böyle şey ayaklarının arasında böyle niza fason şeyler var da görürsünüz. Ve bu eğer bizim üstümüze hücum eləsə bizi məhv edə bilər. Mən də hazırım təbii ki ümumiyyətlə mən Romalılara bax bu cür istiqamətdə hücuma keçəcəm. Mənim dostum eğer süvarilərini bu cür istiqamətdə aparsa əl olardı. Ama gözləyirik, təbii ki gözləyək ki düşmən özü gəlsin, əgər gəlirsə. Görünür yox, düşmən özü müdafiədə oturub. Ümumiyyətlə belə görürsən ki sağ flanqanın yaşayıq qorumaq lazımdır. O bizdə burada şeylər də var. Pis oldu. Yanar quyular da var. Artık bizim böyle şey dostumuz süvarilerden yüzüme keçib. Ve ben de artık ileri gitmek fikrindeyim tabii ki. Враг напал на наших союзников. Так. Bu cür vəziyyətdə. Və bizim süvarilərimizi təbii ki mən şey eləmədim. Süvarilər də əlbəttə ki sol flanqa göndərək. Generalımız irəlidə. Getmək lazımdır. Artıq gördüyünüz kimi bu tərəfdə süvari döyüşü başladı təbii ki. Ruslar demişkən yestisdivinə biz də öz ordularımızı irəli göndərəcəyik. Ümumiyyətlə mən düşmənin sol flanqını məhv eləsəm bizim üçün çox əla nəticə ola bilər bu və artıq süvarilər çox gözəl iş görürlər. Təbii ki düşmən burada bir səhv iş görüb ki bura oxçularını əlavə eləməyib. Və bizim dostumuz öz süvarilə ordularının kimi ancaq onların oxçularına ateşə tutur belə etsək. Amma biz də təbii ki öz döyüşçülərimizi irəli göndərik. Hətta burada ağaclıqda da gizlədək. Siz biraz tələsin. Ne kadar ki bomboşdur və gördüyümüz kimi düşmən oxçu birimlərini meşədə gizlədib. Ve biz de buna çok da önem vermeyeceğiz. Wow. Allah bizim dostumuz artık süvarilerini hemen bu meşalik tarafa gönder ve görünür ki düşman ümmet de şeyde çok güzel oturup müdafiyede. Allah oturup müdafiyede ümmet onların beletsey şeyleri mehvelemen lazımdı. Süvari birimlerinin artık Romalılar da öz iki süvarilerini de gönderirler. Riders, full riders, advance! Ride out!
ve düşman süvarileri de burada da tabii ki meşalikte gizlenip. Dostumuzun o Silver Shield Swordsman Perks Our Orders Pick your targets. Ha, bir dostumuzun da oyunu bir gaza oldu. What are your orders? Naša zasada obnaružena. Süvarilere hücum ediyoruz. Düşman süvarilerine ve buradan da hücum ediyoruz ve bu demek ki arkadan onlara hücum edeceğiz ve çok güzel netice olacak. Arkadan ümmeti çok əla bir nəticə olmalıdır arxadan hücum. Və biz də təbii ki döyüşlərimizin tərəfi düşmən süvarilərinə qarşı burada şey olur. Bizim nizəçi dostlarımız, daha doğrusu döyüşçülərimiz əla nəticə göstərirlər və o hücum edirik təbii ki. Bizim burada demək olar ki artıq ordularımız qalıb, döyüşçülərimiz qalıb və fillər də təbii ki irəli, amma bizim burada ümumiyyətlə süvari döyüşü var. Hətta mən istərdim filləri də bir ora aparım. Döyüşçülərimiz də təbii ki aparaq oran. Oxlarla da süvariləri üzərinə hücuma başlayırıq. Atışı tuturuq daha doğrusu. O əla bir süvariləri, düşmən süvarilərindən biri geri çəkilir. Gözəl. Bizə süvarilərimizi gözəl bir şəkildə hücuma keçirik. Tak. Burada da düşmən üzərinə hücuma keçirik. Burada da itki var. İtki olmağına var. Düşmən generalı da var artıq burada. Tak. Yox, siz yox, siz bura. Наши впали в боевой раж. Fillərimiz qorxurlar, ümumiyyətlə pis nəticədir təbii ki. Fillər bu cürdürsə, yəni ki özümüzkilər də qarşısında kim nasıl hərəkət edən varsa hamısını məhv eləyəcəklər. Ona görə süvariləri tez çəkək burdan. Artıq bizim nizəçilərimiz irəli yaxınlaşıblar, əla. Düşmən generalına çalışaq hücuma keçək. Və gözləyək ki fillərimiz bizim şeydən çıxsınlar. Döyüş qorxuluğu deyirlər də buna. Dəli kimi olurlar fillər gördüyünüz kimi. Hara gəldi qaçırlar. Burada da işarə var. Əla. Fillərimiz tam hazırdır və hücuma keçə bilərik. Düşmən artıq bizi hücuma keçib. Biz də onlara şeylə qarşılıq veririk. Oxlarla. Ümumiyyətlə bu falangada oturmaq lazımdır. Çünki bizim fillərimiz də əla bir iş görməlidirlər burada. Süvariləri hələ ki geri çəkir, məncə fillər orada bazarar. Üzr vəziyyətdə gedək. Arxadan da biz hələ burada düşmən süvarilərini hələ də məhv edə bilməmişik. Əla, artıq onları da arxadan da hücuma keçirik. Gözəl. Fillərimiz təbii ki əla bir iş görürlər və arxadan bunlara da hücuma keçirik. Na našo vojnačelnika napali. As you fought
good. Ready. Understood. Advance! For glory! Вражеский военачальник убит. Valla düşman generallarından biri öldü. Ve bizim buradaki dostlarımıza da kömeğe getiririk. General! Generallarımızla da yüzüme kesirik elbette. Buradaki düşmanlara da yüzüme eləyirik. Ve fillerimiz əla bir iş gördü. Kavaleriyana, yani ki süvarilerle ümumiyyətlə oxçuları da yüzüme eləmək olar. Наши бегут с поля боя. Какой позор. Düşmən oxçularına, süvarilərlə hücum eləyək və bizim öz oxçularımızla düşmən necə deyirlər döyüşçülərinə atəşi tutmağa başlayaq da belə desək həm. Burada ağır döyüş gedir təbii ki. Наши бегут с поля боя. Какой позор. Generalımız məncə. Onda burdakılardan birinin gerisi ki generalımıza kömək eləsinlər. Və biz o fillərlə təbii ki biraz irəli gedək. Yes, command. We are at your command. Oxçularımızdan birinin, daha doğrusu iki tanesinin oxları qutardı. Bizə bunları da irəli çəkmək olar. Наши бегут с поля боя. Какой позор. Geriyə uşaqlar, geriyə gəlin generala kömək eləyin. Gəlin tez şəkildə generala kömək eləyin. Filləri ümumiyyətlə ora aparaq. Hadisə yerinə. Ha? Filləri hadisə yerinə aparaq. Şəkildə. Amma bizim bu dostlarımız hələ buradan geri çəkilə bilmirlər, hə? Yoxsa burada çox qalsalar məhv olacaqlar burada. Amma tam əminəm. Ha, burada da fillər var, əla tez uşaqlar tez geriyə çəkilin. Oxlarla da. Bizimə başlayıblar, daha doğrusu atəşə. Ha, biz də bu döyüşçülərlə generalımıza kömək eləyəcəyik tez şəkildə. Artıq general bizi gözəl iş gördü. Tez gəlin bura. Filləri ümumiyyətlə məşəliyin içində aparmayacağım. Çünki bizim dostumuz sayıc nətimizdə belə deyək. Sonra şeyləri də çox yormaq istəmirəm bizim süvarilərimizi. Oxçularla təbii ki hücuma başlayaq tez şəkildə. Siz də artıq qaça-qaça tez gedə bilərsiniz. Tez generalımızı da çəkəyə bilərəm. Burada hələ düşmən birimləri qalıb, onları da oxçularımızla məhv eləyə bilərik məncə. Yalla şəkildə baxaq burada nədir, va hadisələr. Hadisə burada ümumiyyətlə oxçular məncə burada əla iş görəcəklər. Təbii ki. Süvarilərimiz də yavaş-yavaş gerisi çox qasıtmaq da istəmirəm. Düşmən oxçularına da hücuma başlayaq. Generalımızı da təbii ki irəli aparaq, oxçularımızı da irəli aparaq. Burada da iki birimlik bizim döyüşçülərimiz qalıb. Onları da təbii ki irəli aparıq və burada da bizim döyüşçülərimiz qalıb. Siz də yavaş-yavaş irəli gəlin məncə, hə? Наши бегут с поля боя. Какой позор. Ümumiyyətlə bizim bu dostumuz onların arxasından bu zirvəziyyətdə hücuma keçəcək və biz də buradan gələcəyik.
irəlidən və onları tam belə deyək şeyə ala biləcəyik. Mühasirəyə almaq olar, amma bunların təbii ki burada da süvariləri qalıb, onları da unutmaq olmaz. Yavaş-yavaş bizim nizəsi döyüşlərimizlə irəli gedək. Sonra bizim süvarilərimiz ardı. O süvarilərimiz necə qalsın bunlar? Təbii ki, ucu çox pis vəziyyətdir. Sizlə gəlin bura. Düşmən oxçularını məhv eləmək üzrəyik, çünki bizim dostumuz da bizə kömək eləyir. Və gözləyə, təbii ki, gözləyə ümumiyyətlə buradakı hadisə oxçu döyüşü bitsin. Və biz də döyüşlərimizi hadisə yerinə apara bilərik. Ooo, biz də bura geri... Geridə olanlar da var. Onda siz biriniz gəlin bura. Siz də bura gedin. General! Naşı остались без снаряжения. Generalımızla təbii ki irəli gedək. Generalımızla irəli gedək və görək burada nədir vəziyyət. Düşmən generalı ilə bizim dostumuzun süvari döyüşlər gedir. İç-içə və ikinci də süvarilər də, düşmən süvarilər də meydana gəldi və bizim fillər, əsas fillərdir təbii ki. Fillərlə görə nəsə hazıra biləcəyimi? Наши бегут с поля боя. Какой позор. İrəli, irəli uşaqlar, irəli. Burada düşmən geri çəkildi. Oxçular da təbii ki öz yerinə aparaq. Burada süvariləri var. Bizim fillərə yaxşı ki sağdır. Bizimkilər niyə geri çəkilir mən bilmirəm. Onları arxadan hücuma keçəcəyik. Ümumiyyətlə burada vəziyyət çox pisdir təbii ki. Artıq məncə generalla döyüb üzmə keçək. Generalımızla da bizim fillərimizə döyüş ruhu verəcək deyərkən və maç bitdi. Təbii ki qələbə ilə bitdi. Əla da bir döyüş oldu dostlar. Ümid edirəm döyüş sizin xoşunuza gəldi. İzlədiyiniz üçün təşəkkürlər. Yeni bir proyektlərdə belə etsək, yeni bir videolarda görüşərik. Hələlik.